Qayıdış konsepsiyasına əsasən Qərbi Azərbaycan icması yenidən təşkil olduqdan və Qayıdış konsepsiyasının qəbulundan sonra bütün beynəlxalq təşkilatlarla, o cümlədən dövlətlərlə və digər beynəlxalq subyektlərlə təmasa keçmək hüquqına malikdir. Beləliklə də Qərbi Azərbaycan icması soydaşlarımızın adından təbii ki, soydaşlarımızın birləşdiyi bir icma olaraq bəyanatlar vermək, bununla bağlı Qərbi Azərbaycan həqiqətlərinin təmin olunması üçün, təbliğ olunması üçün beynəlxalq təşkilatlarda iştirak, soydaşlarımızın adından danışmaq və s. kimi məsələlərdə hüquqi cəhətdən demək, bu səlahiyyətə malikdir. Və bildiyiniz kimi Qərbi Azərbaycan icması yenidən təşkil olunduqdan, qayıdış konsepsiyası qəbul olunduqdan sonra biz baş verən əsas məsələlərlə bağlı regionda təbii ki, Qərbi Azərbaycan icmasının da, Qərbi Azərbaycanlıların da daxil olduğu məsələlərlə bağlı reaksiyalar veririk və bəyanatlar yayımlayırıq. Məsələn, əsasən də ikili standartlar və s. hüquqi məsələlərlə bağlı soydaşlarımızın hüquqlarının nəzərə alınmaması və bununla bağlı ikili standartlar nümayiş edilməsi məsələlər kimi yəni hadisələrə reaksiya veririk və o cümlədən Qərbi Azərbaycan icması olaraq beynəlxalq təşkilatlara və ayrı-ayrı beynəlxalq subyektlərə müraciətlər göndərilir. Bütün bunların hər biri qayıdış konsepsiyasında bildirilib. Əsasən Qərbi Azərbaycan icmasının istəyi və məqsədi, məramı ondan ibarətdir ki, öz torpaqlarından zorla çıxarılmış soydaşlarımızın hüquqlarının müdafiəsi və onların təmini ilə məşğul olsun. Və soydaşlarımızın hüquqlarının müdafiəsi məsələsi, eləcə də onların sülh yolu ilə təhlükəsiz və ləyaqətli şəkildə geri qayıdışı təmin olunana qədər və bu proses baş tutduqdan sonra da Qərbi Azərbaycan icması bu işi aparmaqda davam edəcək. Çünki bizim soydaşlarımıza qarşı belə deyək, insanlıq əleyhinə cinayətlərə yol verilmişdir. Onlar öz ata-baba torpaqlarından zorla çıxarılıblar. Onlara qarşı soyqırım aktları baş verib. Qərbi Azərbaycanlılar öz ata-baba yurtlarından çıxardıqdan sonra onların geri qayıdış hüququ var və bu geri qayıdış hüququ insan haqları üzrə bəyannamənin 13-cü maddəsində qeyd olunub. Buna görə də soydaşlarımızın geri qayıdış hüququ mütləqdir və Qərbi Azərbaycan icması bununla bağlı daxildə olduğu kimi xaricdə də fəaliyyətini davam etdirməkdə israrlıdır. Talın mahalı coğrafi baxımdan İrəvan xanlığının şimal-qərbində Ələyəz, Alagöz dağının cənub ətəklərində yerləşirdi. Qərbi Azərbaycanın məşhur qalalarından olan Aşağı Talın qalası, Aşağı Talın kəndinin cənub kənarında yerləşir. Qala iki cərgə dairəvi büzləri olan qala divarları, kiçik məbədi və onun mərkəzi hissəsində ucaldılmış tikilidən ibarətdir. Bu, unikal quruluşlu Qərbi Azərbaycanın keçmiş tarixinin sirlərini yaşadan bir qaladır. Qalanın şərq divarlarında 1174-cü ilə aid ərəbcə kufi xətti ilə yazılmış ithaf yazısı var. Tikiliş Şəddadi şahzadələrindən biri olan Sultan İbn Mahmuda aid edilir. Qərbi Azərbaycanda dağıdılan abidələrimizə ədalət tələb edirik.